Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Rusiyalı müğənni Marina Maksimova süni komadadır. Müğənninin nümayəndəsi TASS-a bildirib ki, onun koronavirus testləri mənfi olub. O süni komadadır. Dərmanın təsirindən yuxuya gedib. Koronavirus testləri hələlik mənfi nəticə göstərir, sətəlcəm diaqnozu qoyulub. Ancaq həkim koronavirustan şübhələnir. Müğənni Şəbnəm Toğuzlu yeni fotosunu yayımlayıb. Bir az xəbər verir ki, o fotoda makyajsız təbii halı ilə diqqət çəkib. Şəbnəmin paylaşımı izləyicilərin marağına səbəb olub. Fotoya çox sayılı bəyəni gəlib.